Azərbaycanın görkəmli şairi Əli Tudənin 100 illiyi münasibəti ilə seçilmiş əsərlərindən ibarət 2 cildlik işıq üzü görüb. Mədəniyyət Nazirliyinin nəşr etdiyi kitablara şairin vətən, ayrılıq, məhəbbət, həsrət, təbiət mövzulu, fəlsəfi duyğularla zəngin müxtəlif şeirləri, həmçinin 7 poeması daxil edilib. Zəngin ədəbi irsə malik Əli Tudə çox çətin, məşəqqətli, lakin şərəfli bir ömür sürüb. Daim xalqın taleyini düşünmüş şair əsərlərində də vətənini böyük sənətkarlıqla vəsf edib. Əli Tudənin Bakıda, Təbrizdə, Moskvada çap olunmuş saysız şeirləri, 50-dən çox poeması var. Onun nəsr əsərləri, hekayələri, xatirələri də milli ədəbiyyatın incilərindəndir. Əsərləri bir çox dillərə tərcümə olunmuş Əli Tudə 60-dan çox kitabın müəllifidir.